Siz ham şu prezidentni Xorazmga ishonib qo'ygan vakilimisiz? Nimaga bunday savol berib turibsiz siz? Hamma narsasi elektrenergiya, hamma narsasi bo'ladi deb bizga ishontirgandan keyin shartnoma tuzganmiz. Shartnoma tuzgandan keyin biz aldindan to'lov to'layapmiz buni. Lekin hozirgi kungacha bizlar lekin prezidentni qarori bajarilmayotganligi ko'rinib turdi. Bizda hozircha tabiiy gaz yo'q. Bu aynan prezidentni qarorini asosan namunaviy loyiha asosida qurilgan uylar, demak, prezidentning qarorida nov belgilab ko'rsatilgan bo'lsa, shu ishlarni qilish kerak edi. Ya'ni bu uylar ham gaz bilan ta'minlanishi kerak bo'lgan uylar deb savol bergan proyektdan. Qaysi qishloqda joylashgan? Xonqa tumani namuna qishloq Yosh kuch mahallasi. Proyektdan gaz bor, gaz ulash kerak bo'lgan bo'lsa, ular kerak edi. Proyektni prezidentning qaroridan chiqib qilib bilamilar? Ina qo'limda prezidentning qarori. Bu meni o'ylashimcha bu barchamiz uchun majburiy bu, to'g'rimi? Assalomu alaykum. Salom. Ruxsat bersangiz yaqinroq o'tirsam, chunki qo'limda hujjatlarim bor. Kim familiyangiz? Qonun doirasida ammo axborot vositalarimdan Azamat Avezovman. Azamatov? Azamat Avezov. Avezov Azamat. Şu bizlerin cemiyetimize gelip durgan müracaatlarını vilayet hakimine yetkazış maksadıda cemaatçilik nazarat subyekti sıfatında gelgen ona. Bir neseye anıklı giritip alsak, adaşmasam bugün Xorazm vilayet hakimini Farhat Orazbayevich'ni kabul edi. Evet. Doğru mu? Şimdi böyle yaptı diye ben çürüm. Siz isminiz kim? Mahmudcan. Mahmudcan Eke, bir savalım var. Siz ham şu prezidentini Xorazm'ge işanıp koygan vakil misiniz? Nimaga bunday savol berib turibsiz? Shundan kelib chiqib murojaatim bor. Men shu yerda o'tiraman. Yo, endi savol berdim qursa. Yo, men javobi aldimdan ma'lum savol-ku. Men o'zim dehqon bo'lsam kelib o'tirmayman. Endi meni so'rash huquqim bor, shuning uchun so'rab turibman. Aldimdan javobi ma'lum narsani qaytaraman. Yo, bo'lmasa men shu yerda o'tiraman. Tak, MVD. Mana u yerda. U yerdan kim bor? Bunu kim bu işliyorsunuz? Tergovda. Tergovda. Bu kişini alasız. Hazır ben çünkü polni sud kararları hem yok bugün, nima bugün. Hakimiyet yerini ölçüp hem yok onu kılıp bugün. Lekin bayağı bir nakanuni talep tuturken fukara bunu yerini koparıp soparıp cencel bağırdı kuyatı. Lekin uyudu ki arıza yazgan bu. Şu arızasını kurtarıp nima buldu? Tek işi tertipte kurdular mı yok mu? Cevabını verin mi? Yakışır mı? Tak, Azamat, davay. Bo'ladigan gapni gapir. Bo'ladigan gap, demak, tushunishim bo'yicha siz ham prezident qarorini bajarilishi, ijrosi ta'minlanishiga mas'ul shaxssiz Xorazmdagi. Ijrosini ham ta'minlashga, nazoratini qilishga mas'ul shaxssiz. Rahmat javobingiz uchun. Demak, bizada bu yerda qonun doirasida ommaviy axborot vositalari jamiyatimizga Xonqa tumani Namunoq qishloqi Yosh kuch mahallasida yashovchi fuqarolar murojaat qilib turibdilar. Murojaatlarida keltirilgan prezidentni 21 oktyabr 2016 yildagi 26-39 sonli qarorini asosan bosh buyurtmachi qishloq qurilish invest MCJ tomonidan namunaviy loyiha asosida uylar qurilgan 32 ta xonadon. Endi shu prezidentni qarorini yuzlanadigan bo'lsak, mana qo'limda shu yerda 10-bandinda ko'rsatilgandan o'zi nomlanishi bilan namunaviy loyiha asosida deb turibdi. Ya'ni bu yerda yozilishicha qishloq joylarida yashaydigan odamlarni yashash sharoitini yaxshilash maqsadida barcha sharoitlari yaratilgan. Ichimlik suvi, elektr energiya, tabiiy gaz va avtomobil yo'llari bilan ta'minlanadigan uylarni nazarda tutib turibdi. Endi shu 10-bandini o'qib ko'radigan bo'lsangiz, shu yerda belgilab turibdi tabiiy gaz bilan ham ta'minlanishi va bu bo'yicha davlat byudjetidan pul ajratilishi yozilgan. Endi fuqarolar bizlar murojaatinda ko'rsatib turibdi. 2016 yilda qurilgan uy hozir 2022 yilda o'tiribmiz. 6 yil bo'ldi prezidentning qarori bajarilmagan bu yerda. Biza keyin bu bo'yicha surishtiruv o'tirmakka joyina chiqdi. Gerekli mutasaddi tashkilot idoralarından odamlarni chaqirib, birga shu yerda joyna chiqib o'rganganimizda qishloq qurilish universitetdan kelgan xodimlar aytib turibdi. Prezidentning qarori bilan bizlarga nov majburiyat yuklatilgan bo'lsa, biz o'zlarimizga tegishli hamma vajni qilganmiz. Gaz masalasi bo'yicha mana
qaz idaranı özü cavabgər, özü cavab bərədir. Şu qaz qısmı boyunca bula bəcərməgəndə özünü bəcərməgən. Bəcərməgən. Tək, toxtayın. Gəzin yox, doğru mu? Şirkət çıxıb qoysan bu olar mı? Buladır, fəqat qaz. Təminatı yox, doğru mu? Yəni. Keyin mən qaz idaradan gələn xadımlar Xankatılma Xudud Qaz başlığı Bahadır Əkə, keyin Vilayət Xudud Qazdan adam gəldi. Vilayət Qaz qanı. Vilayət Qaz. Düşət var Vilayət Qaz tap çaq. Kirsin dedim ki Vilayət təşkilatlar hamısı. Kontrolunuz üçün rəhmət. Davam qılır adam bolsam. Şu qazidaradan gələn xadımlara sual verdim. Bu addi xalq özünü xaqışı bilən yəkkə tərtibdə qurğan turar caymaz. Bu eynən prezidentin qərarına əsasən nəmunəvi layihə əsasında qurulğan üylə, demək prezidentin qərarında nau belgiləb göstərilgən bolsa, şu işlərini qılışı gərək idi. Yəni bu üylərəm qaz bilən təminlənməsi gərək bolğan üylə deyə sual verən layihətindən qaz. Qışlaqda yerləşən Xanka tumanı namuna qışlaq Yaş Küç məhəlləsi. Proyektindən qaz var, qaz ilələş gərək olan bolsa ilələş gərək etdi. Proyektini prezidentin qərarından çıxıb qılıb biləmələ? İnək qolunda prezidentin qərarı. Bu, mənə öyləşimcə, bu bərçəmiz üçün məcburi bu, doğru mu? Xob, şunun indəb səval bərsəm, bizə bilinməz, şu vaxtında mən idarada başlıq, ya ki, bir xadım bulmağamma, indi hazır ki, mənə bilişimcə, Qaz yetib barmidan xudud dəb xulasa bərilgən, şu yüzəsindən birə qaz yetib gəməgəllik səbəbli ülək bərilməgən dəb cavab bərd durdu. Hazır nə olə, avqatlar nə olə, püşt odur bilər, nə qoyulqama? Suyultırılgan qaz, propan qoyulgan. Propan. Bir də atapliniyə qılıngan, katyol qoyulgan, qaz katyol qoyulgan. Hətta hər bir xanadan iqələrinə, qollarına qaz xısablaqişlərən bərilgən. Qaz qurları tartılgan, xanadandan köçəgə çıxıb durdu. Ləkin, qaz idara özünə yüklənən, ustransqaza yüklənən məcburiyyətini bəcərməgən buyurdu. Bu, prezidentin qararı bilən yüklətilgən sizlərin məcburiyyətləriniz bəcərilgən mi dəsən, bəcərilməgənlikini tən alıb, boynan alıb durdular bizə. Bu xalət boyca sürüşdürü ötürüb, həmmən ərsəsi video zapis alınıb, özlərimizə tek işləb olqan ictimai tarmaq kanallarımızda caylaban qoyubmuz bu xalətləni. Xullas, inək fukaralarını özlərəm oturtdu, şu xankadan gəgən fukaralar. Neçə il oldu, sərsan. Bulanı, özü şu caylanı satıb alışdan maqsədi, özlərindən, əyrimlərində, qışlaq caylarında təbii qaz bulmağan xudutlada üyləri bolqan. İndi bunu caylanı satıb alışdı maqsədi, şu prezidentin qərarına işanıb, qışlaq kuruluşu yeməsi bilən qaz bar, həmmə şəraitlərə iyəgə, həzətib yaşayımız deyən maqsədda satıb alıb köçüb gəgən bulan. İnə qışlaq quruluşu bilən qılgan şərtnamaları, inə prezident qərarlarım göstərilgən bir də inə. Yox, düşündüm yəni, düşündüm. Bu, anıq fakt bu. Yəni, nəminəli qurulgən, ləkin həmə yox şərait qılınan, bir də gəz bağırmaq, tartı biləmək. Yəni, qərar, bəttə şunlə yazıb qoyubdu da, yəni, az bunun bir doğrusu ənçə bilməyəm, ləkin su, gəz, təminatı, obyektlər və avtomobil yollar quruş, tekişli rəvişdir, respublika büdcəti, Uzbek Energiya AC, Uzbek Transgaz AK və Respublika Yol Cəmqarması məblaları sabıqə əməlgə aşırırlardı, deyib qoyan, də Respublika büdcətidən. Topa doğru. Məhəlli desə, hakimiyyət qılaradır onu, da? Hop. Ləkin, Respublikadan bunun pul əcətilgənmi, əcətilməgənmi, gəz üçün, onu bilməyəm, eyni ağzı. Azı sonra qoramak isə şuna. Çündüm? Çündüm, indi şöyrəndə bir saval doğuladır. Əgər məhəlli büdcətdən desə, vəlayət hakimliyi nəzərdə tutulardır. Respublika büdcətidən, yəni Respublika büdcəti həm də Respublika yol cəmqarması, yəni yoldur, məli Respublikadan qılınlar. Ləkin, bu yəm Respublika gəz, su, nə qələrini həməsi. Sizə bu müraciətimi yollaşdan əldin, sollağa bərgən savalmam eynən şu üçün ədi. Demək, birdə prezidentin qararı bəcərilişini təminləşdə, icrasını təminləşdə. Siz məsul şəxsiniz. Respublika büdcətindən pul əcətilgən mi? Gəz üçün deyib, sorayım mən, nəzərdə tutulgən mi layiqədə gəz tartıb veriş, təbii gəz, suyultırgən gəz, sorayım mən, çündür aldın mı? Hani bizə cavab versin ki, nəmə deyib, gəldim mi gən, dışarı? Məs, ketməkdir, olmasın, biz adam qalın qalın qalın. Bizə də hələ yenə müraciət var, üçdə müraciət, yazdırıb qoyma mən məsələn. Ha, yəni mit deyib sənə. Hələ bu boyu ki, mən yenə az qana qoşum ki, düşündürüş bərsəm icazət qılsanız.
Biz de cayına çıkıp örgendik. İşi oturgan yerimiz Nemunevla kasasında kurulgan uy. Aralık masafada 5 metre beton yol kılıngan. Şu yolun arayan tarafında tabii gaz gelip durdu hanadanlara. Bu lekin Nemunevla kasasında məhz adli halkın özünü yekke tertibde kurulgan uyu. İndi mən oylayman ki, eğer kanun üstüvar bol adamı olsa, sizden prezidentin Xarazm'da işangan vəkili sifatında şu kararını, icrasını, bəcərilişi, təminləş bu üçə, eğer işgal adamı olsak, bu 32-də xanadanını təbii qaza üləb bəriş gerek. Kolunda əsas var, prezidentin kararı var. Yaxşı karar diye yaxşı görürken sən, Vəzirlər Məhkəməsinin 193-cü kararı yam çıxan, təbii gəz yetib varmayılıkən, ya ki, qandaydır, təminləş imkaniyyəti yox olsa, təbii gəzdən üzülsün deyən cöy var. Ne okudunuz mu? Şu nəni yaxşı bərdiyiniz savanla, inayında sizə cavab verəməm. Vəzirlər Məhkəməsinin 2013-cü il 5-ci mayda çıxan 193-cü sanlı kararı var. Qaysı xudutlara təbii qaz yetib baradı, qaysı xudutla biriktirilgən kömür, suyulturulgan, qaza maslaşdırılgan, mənzilli ruhat şəkilləndirilgən. İki tərəf ruhat, birisi biriktirilgən kömür, suyulturulgan qaz bu üçə. İkincisi isə daimi rəvişdə təbii qaz bilən təminlənişi gərək boğan xudutla. Şunu girib qaraydan olsaq, Xankatumanı namuna qışlaqı yaş küçük məxəlləsəm təbii qazda oturubdur. Mən bunu videoda faktları Vəzirlər Məhkəməsinə siz aytıb ötkən, hazır mən aytıqan kararları bilən ekrana koyub ispatlaq bərgən mən. Bu qazdan gəbdi bir an. Hazır yukarıda aytıb ötkən məsələ var. Xankatumanı barıb, yaş küçük deyən məxəllə var əkən. Namuna qışlaq. Namuna qışlaq. Şöyrədə namunalı üçgən. Prezidentlik şu kararları bilen, nemunalı üy tabi gaz bilen təminlənmiş gerek midir, yok mu düşünü ürgenip yeni aparat verir. Proyektinde kan değil. Proyektinden nüme değil gen. Nüme değil gen. Tonlu kotarıp, bunu keçkurun hakim razı vurup oladı, şimdi cevabını eğitim. Tamam. Yaxşı mı? Yaxşı, rahmet. Yurttaşlar, mən ağzı gördüğünüzle, bundan aldın ki çıkarken videolarımızda Xankatumanı Namuna qışlaqı yaş küçük məhəlləsində prezident qərarı əsasında nəmunəvi layihə bilan qurulgan üylərdə təbii qaz yetib barməgənliyi, yəni bu qərar bilan belgilənən bolsa da təbii qazğa ülab verilməgənliyi məsələsi boyunca video çıxarğan idik. Aynən bu halatını bugün Xarazm vilayət hakimi Farhat Orazbayevicinin qəbuluna keldik, lakin əfsus ki Orazbayevicinin özü olmagan. Bu yerdə vilayət hakim orunbasarı Umurzakov var ekan. Biz bu məsələni Hürmetli Umurzakov'a yetkizdik. Onlar aytdı, vilayet hakimiga yetkazaman dedi. Ve Obulgaz, vilayet hududgaz təşkilatıdan kelgan mütəxəssisə tapşırıq verdi. İndi bu müraciətni yollaşdan aldın. Mən vilayet hakimi orunbasarıga saval bilen yüzləndim. Siz Xarazm'da prezidentini işanıb qoygan vəkilimisiniz desəm, xə dedi. Yana şunday savol berdim, prezidentin kararını bəcəriş bu məcburi mi desəm, ungayam şu hadegen cevabını berdi. Demek bu vilayət hakimliğine bu məsələ yetkazıldı, indi bu yağıya nima çara körülədi, prezidentin kararını icrasını təminləş vilayət hakimliği qanday reaksiya bildirədi, biz bunu körüb baramız. Prezidentin kararı bilən şöyrədən namunəvicay ağamız prezidentin kararına işanıb. Şöyrədə həmmə şəraiti boluşu, həmmə şəraiti olan təminlənişi boluşu gərək bunun üçün qarara işanıb, invest bilən şərtnama düzüb, investə barğanda şərtnama düzəkdə şöyrədə prezidentin layihəsi belə işləngəndən ki, şöyrədə təbii qaz, su, həmmə nərsəsi elektrik, həmmə nərsəsi bolad da bizə iş antıqandan ki, şərtnama düzgənmiz. Şərtnama düzgəndən ki, bizə əldindən tolo töləyəmiz bunu. Lekin hazır gün geçə, bizərə lekin Prezidentin kararı bəcərilməyənlik ki, görüntüdür, bizə də hazırlaşa təbii qaz yox. Çünki yine vilayət hakimliyinin qapılına gəldik. Birdən hələ bir anıq məlumata eyə bomadıq. Biz yəni müəmmamızın hələ bir anıq yeçimini tap bilmədik birdə. Çünki üçün az haqqınız deyil, bunu fakat kütəmiz. Yine əgər də birdə həlb olmasa, yukarı turuçu təşkilatlara müraciət etsə, bizlərə əməli yardım verişini soruyumuz. Respublikaya. Respublikaya. Mənsur əkə, sizlərin məsələni mənə biz cayıya çıxıb örgəndik. Haqqatdan həm sizlərin tələbləriniz uğurlu ekəlləgi. Yəni bu cayla
bir adli bir fuqaranın özünün xohishi bilan qurilgan bir yakka tartibdagi uy emas. Bu alohida prezident qaroriga asosan namunaviy loyiha bilan qurilgan uylar ekanligi bu o'z tasdiqini topdi. Shu yerda qishloq qurilish universitetdan kelgan xodimlar o'zlariga qarorda ko'rsatilgan majburiyatlarni bajarganligini aytdi. Gaz masalasiga kelsak, bu hudud gaz, ya'ni gaz idorasini harakatsizligi bilan shu yerga gaz ulanmasdan qolib ketilgan. Lekin vaholanki prezidentning qarorini 10-bandida bu tabiiy gaz, ichimlik suvi, elektroenergiya, avtomobil yo'llari qilinishi respublika byudjetidan pul ajratilishi belgilab qo'yilgan ekan. Bo'lmasa biz bu masalani viloyat hokimi o'rinbosariga yetkazdik. Viloyat hokimiga yetkazishini bizga aytdi. Kutamiz endi. Xudo xolosa kutamiz.